Selamun aleyküm Ahmet. Polkovçu cereyanını. Nahlarını. Kaç o kadar yarıtı biraz. Polu. Polu steşke eken. Şünge. 5-6. Reyke edilse gəmə doğradı. Şünge. Lagers fərqlə faydalanıyabiliriz. Ustaqamız lagerlə onlatıb oldu hazır. Bir gündə 2-3 də lager qoyaman. 2-3 də lager qoyadı. Narxı neçə pullan qoyabiliriz ustaqa? 1980-ci illərdəki narxlar. Retro narxlar. Yəni neçə som endi bu? 50 min, 60 min, Özbek somu da. 50.000-60.000 2 kvadratını koyuyordu onu. Üstüyem Rusya'dan geldi yakında. Lagala onun adı bulduk hazır. Şimdi kol kokağımız. Ortaya ikiler tozdur. Burada 25 bin lira. 30 bin lira.